palma tohumları demişdi. Bak görsün bu palma tohumları artık burada ekmiş, tohumlarla sakmışdı. Torpağımı dağıtdıq artık. Baxın diqqətən baxın hemen tohumları üstündədir. Çünkü bu tohumdan çıxır bak bu qayda. Görsün ayırmışıq. Bu qaydadır. Ayrıldıq, ştil düşür artık. Hala siz səkə bilərik. Baxın indi gəlin burası sizin qabağı ekmişəm. Bunu kesek var bu ştiller yazsam mısın diyorsunuz? Farklı farklı palma növlerdi. Diyorsunuz artık kablara vuruyoruz. Buranı da çekenler. Tohumdan özümüz ekilir. Size göstermişim. Ekeyim pul kazanın. Bakın buranı göster. Bu palma görürsünüz. O palmadan budamışam indi. Bakın aslında büyük bir palmadır. Budamışam. Bunun 200 manat kıymeti var bir dakika. Böyük palmadır. Aslında bu boyda olur. Sadece budamışam. Bu deyilin 200 manat kıymeti var. Yani hayatta bunu açıya bilirsin. Özü satılan bir şeydir. Kalan bir şey değil. Bizi de izlemeyi, takip etmeyi, abone olmayı unutmayın. Bak görsün tohumdan. Parkta yıkmıştık tohumdan. Orada da var. Bakın. Gel buranı al. Bak burada da var. Bunun bir şey yakıştı ki buna bir şey artık hansısa torpağa problem değil. Pul verim sen torpağa. Adi kirli torpaqdan bitir bu füsyon. Bildiniz. Prosaçı bunun kökünü zədələməmək lazımdır belə. Əkməyi də göstərməyəcəm. Onsuz siz gül əkməyi göstərmiş. Adi gül əkməkdir. Sadəcə məndə hamısı burada idi. Belə çıxmışlar. Ona görə ayrı birini tək tək əkməliyəm. Bu da bizim məşhur pişiyimiz. Mio, Mio qardaş. Mio, Məstan. Like eləyin. Like eləyin Məstanın mama pulusu çıxsın. Like eləyin. Hələlik özü yaxşı baxın. Like eləyin Məstanın pulu çıxsın. Yemek kursu. Demek bitkilerimizi ekdik. Görürsünüz vurduk qablara. Esam təzə bu vurduğum bunlardır. Bunlardır. Yani bir dənəsi bundan qalıb orada bitib. Aralarında 60 gün bir nəsə biri çıxıb. Onu da ekdik. Budur ekdik. Ekdik belə. Yerdə də var. Bunlar da təzə. Böyük qablara qoyduq biraz. Sonra bunlar da var. Buranın da yuduq toz torpaq paltısı olmuşdu. Əslində gülüşündə şey var. Pul var, pul əziyyətdir də. Yəni əziyyəti var. Əziyyətsiz iş yoxdur axı məsələn. Öz daş atan da, nə bilim, ev tikən də hamısında öz əziyyəti var amma. Görsün, bunlar da ki, görsün, budamışdı, açılır. Bugün hava yaxşı görsünüz. Hava istedi ki, görsün ne kadar pöhrə verir. Bax budamaq elə bir şeydir. Mən sizə deyirəm qorxmayın bu yanda. Ona baxın görün nə işidir. Neyse palmalarımızı əkdik. Canımı qurtardı aşağıda var. Bu palmadan da xurma palması. Özünüzə yaxşı baxın. Abunə olmağı da unutmayın.